Salam yoldaşlar. Bu videoda biz trigonometrik tənlik və bərabərsizliklərə baxırıq. Deməli, bəzi məsələləri danışaq əvvəldə, sonra keçəyik dərs sahəna. Deməli, bu mövzu ad baxımından kifayət qədər ağıllarda, nə bilim, çətinmiş kimi. Yəni əslində təbii ki, hər mövzum özünə aid çətin və asan sualları var, amma nisbətən çox adama çətin gələn mövzulardan biridir və müəyyən qədər də digər bölmələrdən özünə məxsus olaraq fərqlənir. Yəni hər bölmənin z kvadratik tənliklə xətti tənlik arasından necə fərdi xüsusiyyətləri varsa, bu da həmin mantiqdə olaraqdan təbii ki, fərqlənir. Lakin trigonometrik tənliklərdə bizim tutacağımız yolun məqsədi nədir? Məsələn, mən özüm üçün deyirəm. Qarşıma çıxan trigonometrik tənlik və bərabərsizlikləri öyrəndiyim düstur və qaydalarla yazıram. Çox çətinə qaldıqda qrafiklərdən və ya vahid radiada çevrədən istifadə edirəm. Mən burada sadə bir şeyi həm düsturla, həm çevrə üzərində izahla, əsasən bərabərsizlikdə, bu daha çox bərabərsizlik lazım olur. Həm də qrafikdə göstərəcəm. Bundan sonra sən özün, özün şəxsi işindir bu, qərar verəcəksən ki, mən trigonometrik bərabərsizlikdə Hansı üsuldən istifadə etsəm mənim üçün daha yaxşı olur. Dəyiyim ki, mən düsturlara üstünlük verirəm. Ona görə bütün düsturları əzbərləyirəm və düsturlar yadımdan çıxdıqda isə onların qrafikin vasitəsilə yadına salıram. Yəni mənim üçün ə başlıca iş öyrəndiyim kitabdən oxuduğum, əzbərlədiyim, Rəhim müəllimin yazdığı düsturları əzbərləmək idi. Çətindir, qalanda isə qrafikdən istifadə edirəm. Bəzi hallarda vahid tərcümdə çevirdən istifadə etmək daha asan gəlir və həmin anki məsələnin situasiyasına asın. Yəni bir dənə yol tutaq, hamsını eyni ocaq hər dəfə yazaq. Məna görə bu nisbətən düzgün bir şey deyil və həmişə də mümkün olan bir şey deyil. Elə misal var ki, onu e, vahid ifadəyə çevirə də baxmaq daha rahatdır. Eləsə var ki, qrafik şifahi həll etməyə kömək edir, amma dediyim kimi əsas işimiz bu düsturları əzbərləməkdir. Birinci işimizdə nə olacaq? Sinus, kosinus, tangens, kotanjens bərabərliyin tənliklərini həll etmək. Bu düsturların isbatları hardan gəlir? Daha geniş məlumatı aşağıda 4 dənə video link atacağam. Girib oradan baxa bilərsiniz. Daha geniş, yəni niyə sinus x bərabər tənliyinin həlli budur və s. Kim istəsə oradan baxa bilər. Amma burada bu videodakıları bilmək deyə bizə kifayət edəcək ən sadə trigonometrik tənlik dediyimiz sinus x, tangens x, kotanjens x, kosinus x bərabərliyi tənliyin həllini öyrənirik və bunları digər misallara tətbiq edirik. Sonra ən sadə trigonometrik bərabərsizliklə sinus x > a < kosinus x, tangens x, kotanjens x > a < bərabərsizliklərinin düsturlarını əzbərləyirik və bunları digər misallara tətbiq edirik. Bu düsturları daha yaxşı yadda saxlamaq üçün qrafiklərdən istifadə edə bilərik. Ona görə qrafikləri yaxşı bilsək, təbii ki, trigonometrik tənlikləri bilmək bizim borcumuzdur. Birincisi ən sadə trigonometrik tənliklər sinus x bərabərdir a tənliyinin həlli. Sən sinus bərabərdir buna ən sadə trigonometrik deyil, tənlik deyirik də. Sinus x bərabərdir a-nı həll etmək istəyirsənsə sən x-i necə tapırsan? X-i tapmaq üçün -1-in üstü n a-nın ark sinusun hesablayırsan, üstünə nəyinirsən Pn-i -E gəlirsən. Bitdi getdi. Gör nə qədər sadədir. İndi e, sinus x = a-nı həll etdim. Sonra a-nın umsə pn gəldim. E, bu mənfi 1 üsdə n sə çəştirməsin. n-in tək qiymətində -1-dir, cüt qiymətində müsbət 1. Və burdan sən onu rahatlıqla görə bilərsən. Məsələn bir dənsən qrafiklə göstərdim. Tutaq ki hər hansı bir a-ya bərabərdir sinus x Deməli, gəl bunu belə çəkək. Ta ki sinus x hər hansı bir a-ya bərabərdir. Bu nöqtə nədir? Bu nöqtə sinusun ilk dəfə a-ya bərabər olduğu bucaqdır. Ona deyirik arcsinus a. Bura qədərsə aydın məsələdir ki, pi radyandır, yəni 180 dərəcədir. Demək ki, fikir ver, burdan bura qədər arcsinus qədər məsafə var. Asimetrik e, fiqurda təbii ki bu. Ona görə burdan bura qədər də arcsinus qədər məsafə var. Bax bu hissə pi çıxılsın arcsinusdur. Nə deyir? Pi-dən arcsinus qədər öndə. Bax bu nöqtə artıq pi çıxılsın arcsinusdur. Bəs bura nədir? Bura isə gəlib e, sinus burada 2 pi-ni tamamlayır. Burada da 3 pi bölünsün 2-dir də. Deməli, sinus 2P-ni harda tamamla? Sinus 2P-ni burada tamamlayır. Aha, burada tamamlayır da 2P bir dövr getdi. O zaman bura nə olur? Artıq arcsinusun 2P-yə qədər artırılmışı. Bura isə 2P + arcsinusdur. Yəni görürsənmi? Biri arcsinusdur, biri P - arcsinusdur, biri 2P + arcsinusdur. Yəni bir dəfə P-dən çıxırsan, bir dəfə 2P üstə gətirirsən, bir dəfə P-dən çıxırsan, bir dəfə 2P üstə gətirirsən, onu bizim üçün belə bir sadə formaya gətiriblər sin(c) = m + n, arcsin(a) = p. Məsələn, n-ə 1 qiymətini verirsən, olur arcsin üstə 1 p. n-ə 2 qiymətini verirsən, olur arcsin 3 e, üstə. n-ə 1 verəndə olur -arcsin üstə p, yəni p - arcsin. n-ə 2 qiymətini verəndə e, olur arcsin üstə 2p üç qiymətini verəndə olur 3 pi çıxar x sinus və s. Yəni bunu yığılar, belə yığıcıan formada bizə veriblər. Demək ki, qısaca sinx bərabərdir a tənliyinin həlli x bərabərdir -1 üstə n arcsinus a + gəlinsin pn-dir. Bu yadımdan çıxmamış qaydını deyim, belə bir şey deyək, bunu yatmıza saxlayaq. Əslində trigonometrik tənliklər və bərabərsizliklər həll etmək o dərəcədə ağlımızınsa bizim Yəni, bu ham niyətdi idi. Bəzi yoldaşları var ki, alanda çox böyük və atir trigonometrik tənlik belə. Yəni təbii ki, bunun da çətinliyi var, amma bizə lazım olandan danışanda o dərəcədə ağlımızda böyüttüyümüz qədər çətin bir şey deyil. Sadəsə bəzi hallarda köklərin kəsişməsi və birləşməsi məsələsində çətinliklər yaşayırıq deyə. Bunu da ən yaxşısı çevrə ilə İnşallah həll edəndə görəcəyik. İndi məsəl qrafikdə göstərdik bunu. Gəl bir dənə vahid radiuslu çevrədə baxaq. Sinus x bərabərdir a. Sinus nə ox idi? O y ox idi. Yəni deməli a-ya bərabər. Nə elə bir nöqtə ötürməliyəm ki, məsəl tutaq ki bu bucaq. Bu bucağın məsəl tutaq ki bu e, a olsun. Bu da x radian olsun. Yəni İndi x-in sinusi budur da. Çünki həmin o bucağı yaradan radius vektorun e, çevrə üzərində ona uyğun gələn nöqtənin y-i nə idi? Nöqtənin y-i həmin o bucağın sinusi idi. Həmin o hə, sinus olan bucağın biri budur. Axı bu bucağımın da sinusi həmin bu a-dır. Demək ki, bu burdan bura x dərəcədir. Deməli x dərəcədir. Burdan bura pi-dir. Pi 180 dərəcə, pi radian bura x olduğundan deməli burada x-dir. Deməli bura nə qədər qalır? Bura qalır p-x. p-x qalır da x dərəcə. Demək ki sinus x bərabərdir a tərliyin həlllərindən biri bu deməli nöqtədirsə və ya bu bucaqdırsa, x bucaqdırsa, biri də p-x bucağıdır biri x bucağıdır, biri pi - x bucağıdır və sən bunu 2pi artır, yəni 2pi artırsan təzədən gəlir bu bucağı alırsan. Yəni çevrə üzrə belə hərəkət eləyə bilərsən. Məsələn, indi ola biləsən bu fişrim qarışıq oldu. Gəl bir dənə sadə tənlik götürək. Məsələn, sinx = 1/2-ni həll edirəm. Bunu həll etmək üçün ən qəşəng yolu nədir? Qayda, qayda mənə deyirdi x = -1 + n 1/2-nin arksinusu. sinus 1/2-nin arksinusu 1/2 va yazıram nöqtə vergüllə ilə arcsinus 1/2 + PN 1/2-nin arcsinusu nədir? E, deməli sinüs 1/2 hər də halda 30 dərəcədir. P/6 üstənin sin PN. Burada N ədədi tam ədəddir, ədəddir. 0, müsbət, mənfi, 1, müsbət, mənfi və s. Demək ki, sinx = 1/2 tənliyinin həlli budur. Bunu çevrə ilə necə həll edirsən? Tez 1/2 e, qiymətini alın, bucağı çəkirəm. Məsələn 60 dərəcəyə 30 dərəcə idi. 30 dərəcədə sinus nə inir? 1/2 qiymətini alır. Bura 1/2-dir. Digər yandan görürsən ki, bu nöqtənində y 1/2-dir. Bura 30 dərəcə olduğundan elə bura da 30 dərəcədir. Onda bura neçə dərəcə qalır? Bura da 180-30-u çıxdın, 150 dərəcə qaldı. Deməli, sinx = 1/2 tənliyinin həllərindən biri 30 dərəcədir, biri də 150 dərəcədir. Daha sən axı 30-u 360 artıranda da təzədən gəlib ödəyir tənliyin həllini. Bir dənə 30, bir dənə 150, bir dənə 30, bir dənə 150, 360 artıraraq artı etməsin axı. O cavabları birbaşa yığıb bu formada bizə veriblər yəni -1 üstün p + 6 üstə p. Demək ki, qısaca sinus x bərabərdir a təyinini həll edirənsə, arks -1 üstün n, yəni arksinusa üstə p. Bitdi getdi. İndi təbii ki, burada mən bunu demədim. Bu aydındı ki, a ədədi 1-dən böyük, -1-dən də kiçik ola bilməz də, çünki sinus 1-dən böyük ədəddən, -1-dən də kiçik ədəddə bərabər ola bilməz. Belə şey mümkün deyil. Burada xüsusi hallar var bizim üçün daha rahat olan hallar. Sinusun -1 olduğu hal, sinusun 0 olduğu hal ə sinusun müsbət bir hal olduqda bu bu tənlikdə e, bu düsturla həll edə bilərsən. Sadəcə düsturda sadələşdirmə aparırsan, daha asan bir cavab yaranır deyə buna deyirik xüsusi hallar. Yəni sinx = a tənliyinin həlli nə idi? -1 üsdə n al sinusa açı də pi-nin. O qaydayla bunu həll edə bilərsən. Doğrudur. Lakin bunları daha rahat yadda qalması üçün xüsusi hal kimi öyrənsə yaxşı olar. Məsələn, sinus -1-ə harda bərabər olur? E, deməsinus -1-ə çox yerdə bərabər olur da, sonsuz sayı da yer var. Amma bizə lazımdır ki, əsas baş qiyməti arksinusun qiymətlər oblastından üstündə sinusun -1-ə bərabər olduğu arksinusun da qiymətlər oblastına düşdüyü yer -pi/2-dir. Yəni əslində 3π/2-də sinus -1-dir, amma 3π/2 arcsinusunun qiymətlər oblasına düşmür. Ona görə sin(x) = -1-in həllini biz belə deyirik -π/2 və sən bilirsən ki, sinus ə bir periyotda bir dəfə -1 alır. Yəni 360 dərəcədən bir fırlanır. -P/2 + 2P, yəni sin(x) = -1-i həll edirsən. -P/2 + 2P-yə. Yəni -1-i -90-dan alır, sonra 360 artırar, əldə edirsən. sin 0-ı harda alır? 0 alır, 0 dərəcə, 180 dərəcə, 360 dərəcə və s. Demək ki, P-nin tam misilləri PN 0 dənə pi, 1 dənə pi, -1 dənə pi, 2 dənə pi, 3 dənə pi. Sinus x bərabərdir 1 tənliyin həlləri 1 alır 90 dərəcədə və 180, yox, 360 dərəcədən 1 aldığını görə pi/2 + 2pi. Bunlar sinus x bərabər tənliyinin həllidir. Sən hansısa misallarla vuruluqlara ayırdıqdan sonra tam kvadratə gətirdiydən sonra kvadrat tənlik həll etdikdən sonra sinus x bərabərdir 1 bir şey alacaqsan və onu ya bu düsturla hesablayacaqsan, xüsusi halda isə bunlarla hesablayacaqsan. Bitdi getdi təzə bir şey lazım deyil. E, kitablarda bunu sinusun mənfiyə bərabər olduğu halı xüsusi vurğulurlar. Mən bir dənə ona da baxım. nöqtəsini qoyaq. Məsələn, sinus x bərabərdir tutaq ki, -1/2. Yenə bunu qaydandan həll edirsən. Qaydan nədir? -1 üstü n. Deməli, arcsinus mənfi arc sinus -1/2 ^ pn. İndi sən bilirsən ki, arksinus funksiyası tək funksiyadır. Mənfi atır önə. -1-in üstü n-i -1-ə vuranda üstlər toplanır axı. Olur n+1. 1/2-nin özünü ardı alır 30 dərəcədə ^ pn. Yəni xüsusi halda sin(x) = -1 ədədi olduqda -1^n^n yox, -1 üstündə n/1 yazacaqsan. Bax bitdi getdi. Sinusdan bağlı bundan başqa bir şeyimiz yoxdur. Yəni əsasımız budur. Bunları bizə hamısını yazacaq. Yəni yeni düsturlar, yeni bir şey öyrənməsək də ular. Yəni bunları bilməyimiz lazımdır. Xüsusi halda sinusun belə bir tənliklə də qarşılaşa bilərik. Ola bilər ki, sinuskə ədədə bərabər yox, hər hansı bir qiymətə bərabər. Yəni 2 dənə sinus 1-inə bərabərdir. Eyni düsturdakı kimi. Yəni x bərabərdir sinus y-nin arcsinusunu düşünə bilərsən. Yenə -1 üstdə n artıq arcsinus y + nπ. Yəni məsələn sinus x bərabərdir sinus deyək ki, π bölünsün 3. O zaman deyirsən x = -1 üstdə n p/3 + p n. Sən bunu istəsən atıb bu tərəfə e, deməli funksiya hasili cəmə çevirmə düsturlarıdır. Üzürsən, cəmi hasilə çevirmə düsturlarını istifadə edib də həll edə bilərsən, amma bu daha rahatdır. Bu yazığım şeydə sırf sinus üçün ən çox rastlaşdığın şeyləri. Demək olar ki, bundan geridə bir şey görməyəcəksən. Demək, gəl keçək indi kosinus tənliyinin həllərinə. Yəni kosinus x bərabərdir a tənliyi. Bu ən sadə trigonometrik tənliklərin ikincisidir, yəni cosinus x bərabərdir a tənliyi. Kosinusun cüt funksiya olduğunu unutma, yəni kosinus a ədədini hansı bucaqda alırdısa, onun mənfisində də alırdı və mənim fikrimcə bu qrafikdən daha rahat görsənə bilən bir şeydi. Məsələn, kosinusun qrafiki təqribi belədir. Kosinusun qrafiki təqribi olaraq belədir. Çəkdim və kosinus bu a ədədini bu bucaqda alır. Bu bu nöqtə arkkosinus adı. Yəni kosinusun a-ya -yə bərabər edən bucağı. Eyni nöqtənin əksində alır. Bu nədir? Mənfi ark kosinus. Bu nədir? Ark kosinus. Bu nədir? Mənfi ark kosinus. Ona görə kosinus x = a tənliyinin həllini biz belə veririk. x = müsbət mənfi ark kosinus a və gələn dəfə bu a-nı fikir ver. Bir də görə harda alacaq. Gəldi burada 360 dərəcəni tamamladı harda tamamlayır 360 dərəcəni. 360 dərəcəni burada tamamlayır da. Deməli 360 dərəcəni burada tamamlayır, bələ təzədən başlayır. Gələn dəfə bir də burada alacaq. Arc cosinus, yəni bunu 360 dərəcə artıranda bu eləyir. Ona görə hər dəfə 360-dan bir üstə 2πk. Yəni cosinus x bərabərdir 1 ədəddirsə, bu tənliyin həlli müsbət mən파 arc cosinus də 2πk. Bitdi getdi nümunəcə bir dənə də qrafiklə də baxaq. Ədədə dəsa vahid raduly çevrə ilə baxaq. Kosinus nə idi? O x oxu. Məsələn, tutaq ki, bu x dərəcəli, x radianının e, kosinusu bu a ədədidir. Görürsənmi bu a ədədi. Bir də bu a ədədini verən bucaq bu bucaqdır. Yəni bu tərəfə x dərəcə, bu yana da və ya x radian, bu yana da -x radian fırlanandırı yenə də həmin e, nöqtənin kosinusu Yəni, bu nöqtənin x-i bu a edir deyə kosinusun həlli bir dəfə e, müsbət arkkosinusdur, bir dəfə də mənfi arkkosinusdur. Bunu bir dənə nümunə üzrə də göstərək. Məsələn yenə sadəsini götürürəm. kosinus x bərabərdir kök 2 bölünsün 2. Cüstruma görə bu misalın həlli budur. x bərabərdir müsbət mənfi kök 2 bölünsün 2-ni hardalır 45 dərəcədə pi bölünsün 4 + 2piq. Bitdi getdi. Çevrə ilə necə yaza bilərsən? Kosinus 45 dərəcəni harda alıq? 2 e, üçlükdəki böyünsüncünü harda alır? 45 dərəcədə, yəni pi böl 4-də. Pi böl 4-də qiyməti nədir? kök altında 2/2. Cüt funksiyadır. -pi böl 4-də də deməli kök altında 2 bölünsün 2-ni alada. Müsbət pi böl ə müsbət pi/4-də də qiyməti köçəkləki bölüşüdür, mənfi pi/4-də bölü də qiyməti köçəklə 2-dir. Mənfi pi/4, müsbət pi/4. Bir də bunu 360 dərəcə ətirəndə təzədən yenə həmin qiyməti alır. Qısaca cos(x) = a tənliyinin həlli müsbət mənfi arccos(a) + 2πk. Yenə xüsusi hallar, yəni daha asan olur deyə cos(x) = -1 tənliyinin həlli, cos(x) = 0 tənliyinin həlli cosinus x bərabərdir 1 tənliyi. Məsələn siz bunu daha qəşəng başa düşmək üçün videonu saxlayıb bu düsturu tətbiq eləyib buları tapın, sadələşdirin, görün nəcavəl alacaqsınız. İndi nə deyirəm? Cosinus bu tənliyin həllidir. -1-i harda alır? Qrafika baxım, görürəm -1-i məsələn alır 180 dərəcədə, sonra -180 dərəcədə, sonra gələn dəfə 360-dan 1 alır. Deməli cosinus x -1-in həlli p + 2p k at Yəni e, kosinus mənfi biri yalnız 180 dərəcədə alınır. 360-dan bir fırlana, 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 fırlana gedir olur, nə? 180 dərəcədəki qiymətə. Kosinus sıfırı harda alır? Sıfırı alır 90 dərəcədə. Bir də harda alır sıfırı? Fikir ver. Sıfırı alır 90 dərəcədə, 270 dərəcədə təzədən e 450 dərəcədə. Deməli nə olur? 180 dərəcədən 1 0 alır. Deməli cos x bərabərdir 0-a həlli pi/2 + pi k, yəni 180-dən bir, pi k pi-n fərq etmir. Cosinus 1-i harda alır? 0 dərəcədə 360 dərəcədə. Deməli 1-i 360 dərəcədənə 1 alır. Yəni 1-in həlli sadəcə 2 pi k-dır. Bayaqçı kimi cosinus x bərabərdir məsələn cosinus y varsa, bu tənliyin həllini olacaq x bərabərdir müsbət mənfi y üstəgəl 2 pi k. Yəni müsbət mənfi arcos üstə 2 pi k deyil müsbət mənfi y üstəgəl 2 pi k. Bununla da bizim kosinus tənliyi ilə işimiz bitdi. Gedirik tangens tənliyinə nisbətən deməli daha asan olan tənlikdir. Yenə də deməli baxırıq indi tanjens x bərabərdir a tənliyinə 3-cü tənliyimiz tanx = a tənlik. Normalda sinusla kosinusda vəziyyət nə idi? Sinusla kosinusda vəziyyət o idi ki, bu a ədədi 1-dən böyük, -1-dən kiçik ola bilməz. Çünki nə sinus, nə kosinus 1-dən böyük, -1-dən kiçik qiymətlərə bərabər ola bilməz. Amma tanjenslə kotanjens hər şeyə bərabər olur. Ona görə tanjensx = istənilən ədəd ola bilər. Kotanjensx = istənilən ədəd ola bilər. Onların bütün heyətə də bərabər ola bilər. Qiymətli roblası mənfi sonsuzluq müsbət sonsuzluqdur. Burada a-nın üstünə bir şərt qoymuruq. Lakin sinusla kosinusda o x-ın yerində hər şey ola bilər. Çünki onların təyin oblası mənfi sonsuzluq müsbət sonsuzluqdur. Burada isə tangensin təyin oblasında bilirəm ki, tangensin təyin oblası nədir? Nədir tangensin təyin oblası? -pi/2 < x < pi/2. Ona görə burada x-ın yerində dayanan şey bu intervalda olmalıdır. Yəni orada qısaca desək -90 müsbət 90, -270 müsbət 270 ola bilməz. Çünki tangens orada təyin olunmayıb. Tangensin tənliyini görmək qrafikdən çox çox asandır. Bir dənə fikir ver, tangensin qrafikin çək bir dənə bütün rüblərdə artan funksiya idi hər hansı bir a-ya bərabərdir. Tangensin, tangens funksiyasının a ədədinə bərabər olduğu yer aydındır ki, nə deyir arq tangens a-dır. Və tangens a-nı gələn dəfə e, harda alacaq? 180 dərəcəlik e, bir period keçdikdən sonra alacaq. Çünki deməli dövrü 180-dir axı. Dem, gələn dəfə bir də burada alacaq. Bura nə bura nə oldu artıq? π + arq tangens a. Ona görə tangens x = a təvilini həll edə qısaca arq tangens a + πk Yəni tanjens x a-ya nə zaman bərabər olur? İlk dəfə arctangens a, yəni tangens, eee, deməli tangens funksiyasının a-nı aldığı radian və ya bucaq üstəcəl pi ka, yəni üstə 180. Eyni şey kotanjens üçün doğrudur. Yəni bu kifayət qədər asan bir şeydir də. Tangens x bərabərdir a-nın həlli, arctanjens üstə pi ka. Tangens a-nı harda alır? İlk dəfə aldığı yer üstə 180. O pi kadakı k tam ədəddə də, də bayaq da dedim, yəni o mənfi də ola bilər. -pi ka da yazsan bir şey dəyişməz. Amma ə, riyazi standart olaraq səliqəli görsən deyəndən sin deyə biz onu müsbət götürürükdə, yəni onun misalın axırında mənfi alandan sonra müsbət götürə bilərsən, problem deyil. Eyni məntiqlə də cotangens x bərabərdir a tənliyinin həlli də x bərabərdir arc cotangens a + pi q. Mən ən vacib şeyə baxıram. Biz misallara dəstə baxacağıq. Amma dediyim kimi şərhlərdə 4 dənə video link atacam. 4 olmalı səhv etmirəmsə. 4-ü də geniş izahatda trigonometrik tənliklərdir. Bunları ilkin anlayıb bunlara baxıb onu kim istəsə baxa bilər. Orda daha çətindir misallara baxmışıq. Baxmaq məsləhət dəəsində. Vaxt edib baxasız yaxşı olar. Bitti. Bu bizim trigonometrik tənliklərimizin əsas tip, e, deməli, gedişləridir. İndi biz bundan sonra Xüsusi tipdir trigonometrik tənliklərə baxıb daha sonra sətirikometrik bərabərsə keçərik. Xüsusi tipdir trigonometrik tənlik nədir? Bax sən artıq sinus x-in həllini bilirsən, tangens x-in həllini bilirsə. Məsələn, tanjens x = 1-in həlli nədir? 1 harda alır? P/4-də. Cavab nədir? P/4 + Pk bitəcəkdir. Tangens, kotanjens x = kök 3 üçün həllinədir. Kök 3ü harda alır? Tangens kök 3 harda alır? E, alır kotanjens 30 dərəcədir. Deməli, x 30 dərəcədə də arctangens kök altında 3 pi ilə 6 eləyir, tənliyin həlli pi ilə 6 üstə pi q. Bitti. Deməli, indi gedirik e, xüsusi tiplərə. Hansı tiplər ki, e, bu tiplərlə rastlaşıb bilərik və bizim işimiz, gücümüz həmin məsələdə, yəni nə edib, nə edəcəyik etməliyik, bulara gətirədik. Yəni əvvəl axırda sinus x = 1 ədəd, kosinus x, tangens x, kotanjens x = 1 ədəd formulasına gətiririk. Bax, bizim işimiz budur. Deməli, tiplərimizdən, eee, birincisi belə deyək. <coughs> belə deyək. Bizim yazdığımız ən sadə trigonometrik tənliklər idi. İndi məsələn gəlir növləri, tutaq ki, cəbri tənliklərə ə e, gətirilə bilən trigonometrik tənliklər nədir? Cəbrili tənliklərə gətirilə bilən trigonometrik tənliklər. Bu adı əzbərlə məsələn bu olar. Bunlar hansılardır? Bu da kvadratik tənliyə oxşayan tənliklərdir. Məsələn, sinus kvadrat üstəgəlinsin 5 sinus e, sinus kvadrat üstəgəlinsin 5 sinus dəyər C bərabərdir 0. Yəni 3 sinus kvadrat üstə 7 sinus x də 5 bərabər 0 və ya 4 cosinus kvadrat üstə 2 cosinus üstə 7 bərabər 0 və s. bu tipli tənliklər. Məsələn, tutaq ki sinus x eyni şey tangens kotangensdə ola bilər. Məsələn, sinus kvadrat x çıxılsın e, deyək ki məsələn çıxılsın 3 sinus x üstə 2 bərabərdir 0. Burda nə edəcəksən? Burda aydındır ki, sinus x bərabər t-yəvəzləməsi apardın. Oldu nə? t-nin kvadratı çıxılsın 3t + 2 bərabər sıfır. Oldu adi kvadratik tənlik. Viett ilə və ya diskriminant köklərini tapdın. Toplayan də 3, vuran də 2, 1 ilə 2-dir. Mən nəyə t demişdim? Sinusa. Deməli sinusi ya 1-dir, sinus ya 2-dir. Aydıncə sinus 2 ola bilməz. Demək ki, bu tənliyin həlli sinus bərabərdir 1-dir. 1-i harda alırdı? öyrənmişdim. Xüsusi hal 2 dəfə 90 dərəcə alırdı və 360-dan 190 dərəcəni təkrarlayırdı. Demək ki, bu tənliyin həlli pi/2 üstəsinə yəni sin 2pi k-dır. Qutardı getdi. Bu nədir? Bir cəbri tənliklərə gətirə bilən, e, deməli, trigonometrik tənliklər eyni şey, tangensində ola və kotangensində ola bilər. Və ya məsələn, burada sinus olsa, burada kosinus kvadratı olsa, kosinusun kvadratının yerinə 1 - sinus kvadrat yaza bilərsən, və s. Sonra ən çox rastlaşılan hallardan biri e, hansı haldır? Deməli, bir cins e, biznes tənliklər biri də bircisə gətirilə bilən. Məsələn, meyələ bir cins yazıram. Deməli, bir cins e, triqonometrik tənliklər. Bunlar hansı tiplərdir? Məsələn, sinus x + be kosinus x = 0 və ya sinus kvadratı üstə be sinus kosinus üstə gəl ə jə kosinus kvadratı. Yani Orda nə var? Qısaca belə çıxar ki, orada sinus var, kosinus var. Ya da sinusun kvadratı, kosinusun kvadratı bir də bir-birinə hasil. Amma bu tip tənliklərdə bunları birdəns və ya birdənsə gətirilə biləndirik. Burda nə edirik? Burda aydın məsələn, misal üstünə göstərməyim daha yaxşı olar. Tutaq ki, 2 sinus x üstəgəl ya da çıxılsın cosinus x bərabərdir 0. Aydın məsələdir ki, cosinus 0 deyil. Çünki cosinus 0 olsa, cosinus 0, cosinus 0dsa, cosinus kvadratı da 0dır. Deməli sinusun kvadratı ya 1dir ya da -1. Və bu 1 ya da -1 bu 0 olanda cavab 0 olmur, ödənmir. Deməli cosinus 0 deyil. Onda qədər hər tərəfi böl cosinusa keçsin də. Neynə? Böl cosinusa keçsin. 2 sini cosinusa böləndə oldu 2 tangens x - 1 = 0. Onda tangens x nədir? 1/2. Yadıma salıram, tanjens x bərabərdi atəninin həlli nə idi? Arktangens a + 2πk. Yəni ark 2π-ya yox, π-a. Arktangens 1/2 üstə πk. İndi orada 1/2 əvəzinə 1 olsaydı bura π/4 yazardım, amma arktangensin 1/2-yə bərabər olduğu radyanı və ya bucağı mən bilmirəm axı. Elə ona görə o arktangens olaraq da qalır. Amma bu tipli tənliklər yigizdiniz tənliklər deyirik. Sonra bəyə çevirmə ilə burayaətirə bilərik. Buna bilincin səy etmə planı da deyərik. Ən çox rastlaşdığımız hallardan biri e, vuruqlara ayırmaqla trigonometrik tənliklərin həlli, vuruqlara ayırmaqla həll edirik. Məsələn, deyək ki, məsələn, kosinusun kvadratı x çıxılsın 2 Kosinus x beraber 0. İndi buna t deyip kvalitik tənlik kimi de baxa bilərsən. Ama t deyip kvalitik tənlik kimi de baxa bilərsən. Ama vurgulara ayıraq da cevabını belə kosinus x vurulsun. Kosinus x 2 beraber 0. Bu tənliyin həlli nədir? Kosinus x beraber sıfır. Bu tənliyin həlli nədir? x beraber 2. Bak, bu önemli bir kisimdir. Yəni, sen bunu artık həll edelim. Şuan hep Ama bunu demeyim önemli. Burada bəzən Bunu da həll edirlər. Bunu da həll edirlər. Olur 2 dənə cavab. Mümkündür 2 dənə cavab, ikisini də yazınlar. Bəzən 1 dənə cavab olur, bəzən heç cavab olmaya bilər. Və burdakı məsələ nədir? E, Birincisi sən nəyi təyin etməlisən? Bir neçə tənlik, bir dənə tənlik həll etdin. Bu tənliyin içində bunun da həlli var, təbii ki bunun da müəyyən yani bir həlli var. İndi olmadığın halda, tutaq ki bunun da bir həlli var, bunun da bir həlli var. Məni bu həllləri nəyin birləşdirim, nəyi kəsişdirim? Nəyə fikir verməsin? Əgər o tənliklərdə Hamsı eyni zamanda ödənməsi məcburdursa, bu önəmli bir qismdir. Bura bilənə, deməli, deməli qırmızı rəngdə tapa bilsəm ulduz qoyacağam. Deməli, qırmızı bir dənə ulduz qoyuram. Əgər aldığın həlllərin, misalın tənliyin ödənməsi üçün aldığın həlllərin hamısı eyni zamanda ödənməlidirsə, həllər kəsişdirilməlidir. Yəni bu da ödənməlidir, bu da ödənməlidir. Onda bu həllər kəsişdirilməlidir. Yox, əgər o cavabların biri ödənib, digəri ödənməsə də tənliyi ödənmiş olursa, onda bu həllər birləşdirilməlidir. Yə. İndi mən nəyə fikir verirəm? Mənə lazımdır ki, mən, mən hansı tənliyi həll etmişəm, mən axırda bunu, mən bunun 0 olması lazımdır. İndi bu 0 olsa, bu 0 olmasa, misal ödənir də, yəni ikisinin də eyni zamanda ödənməsi məcburiyyəti deyil ki, demək ki, mən nə etməliyəm? Bunları birləşdirməliyəm, birləşdirməyəm. Yəni bunu da həll etməliyəm, bunu da həll etməliyəm birləşdirməliyəm. Həlləyə nə məliyəm? Birləşdirməliyəm. Onları həll edib birləşdirə bilərəm. Cosinus x barədə 2-nin onsuz həlli yoxdur. Bu heçoxluq. Cosinus 0-sa xüsusi haldır. Cosinus 0 ikdəb harda alırdı? İk dəfalırdı <coughs> pi bölü 2-də. Üstə gəlsin e, 0-ı cosinus 90-da alır. Gələn dəfə 180-də alır, qrafikə yadıma salıram. Deməli 180-dən bir fırlana fırlana gedir. pi bölü 2 + pi ka Deməli bu misalın həlli hansı ki vuruqlara ayırmaqla həll etdik. Bunun həlli qısaca p bölü 3 üstə p qad. <laughs> bular bular bizim trigonometrik tənlikdə baxın ən çox rast gəldiyimiz halda ən təbii cə tipləri nə deməyim? bəzən tərəzətmə düsturlarını tətbiq edirik, köməkçi arqument düsturlarını tətbiq edirik, vuruqlara ayırmanı tətbiq edirik, nəm toplama düsturlarını tətbiq edirik, mühakimə üsulu ilə həll edirik. Yəni bunlar bir dənə, iki dənə, üç dənə bir şey deyil. Bunlar ən çox istifadə edəcəyimiz seçimlərdir. Qalan tipləri onsa biz dərsinin də misal əsərində baxacağıq. Bunlar dediyim kimi ən çox rastlaşdığımız hallarda, yəni vuruqlara ayırmaq, ə, əvəz etmə aparmaq, ə, hər tərəfi kosla bölüb tangens və ya kotangens gətirmələr, sonra bir sinus alfa bərabərdir sinus beta formasında. Buları bu üsullar bizim ağlımızda olsun. Amma təbii ki, deyim ki, bundan başqa nə var? Hər hansı bir trigonometrik düsturlara ən çox da köməkçi arqument düsturları, dərəcə azaltma düsturları, buları tətbiq etməyə, həmçinin mühakimə yolu ilə onu da misalların çərçivəsində deyəcək. Yəni mühakimə yolunda məntiqimiz budur. Görürük ki, məsələn, bu misalı həll etməsi üçün mütləq sinus 1 olmalıdır. Belə bu, bu tipli misallar və ya qrafik üsulla misallar grafikən həll oluna bilən tənliklər ə, bunlar da rast gələcək. Bunlar dediyim kimi bizim ən çox rastlaşdığımız halladır. Bunlar hər zaman ağlımızda olmalıdır. İndi keçirik trigonometrik bərabərsizliklərə. Düstur baxımından biraz mürəkkəb bir şeyə oxşaya bilər, amma marağa baxımından məncə tənliklərdən daha da çox maraqlıdır trigonometrik bərabərsizliklər mənim üçüncə trigonometrik tənliklərdən daha çox maraqlıdır. Deməli indi ə başlayaq bu bərabərsizliklərə, trigonometrik bərabərsizliklərə. Yenə ən sadə trigonometrik bərabərsizliklərdən başlayaq. Birincisi sinus x > a bərabərsizliyinin həlli. Yəni sinus nədənsə böyükdür hər hansı bir ədəddən böyükdür. Təbii ki, burada 1-dən böyük ola bilməz. A > 1.01, bir. yəni 1-dən böyük nədirsə, onda bu bərabərsizliyin həlli yoxdur. Yəni amma -1-dən böyük isə bərabərsizliyin həlli, bu -1-dən böyük bərabərdirsə bərabərsizliyin həlli bütün ədədlərdir. Çünki sinus həmişə -1-dən böyükdür. İndi a-dan böyük isə qısaca necə həll edirik? Tutaq ki, yadından çıxıb bərabərsizliyin həlli, əl üstü testdə sinusun qrafikini çəkdim belə. Sinusun qrafikini çəkdin. Bir yanda bunu biraz iri fonda çəkək. Tutaq ki, sinusun qrafikini çəkdik. > yuxarı hissəsə lazımdır bu. Eh bu bərabərsizliyin həlli biraz qrafiki böyüdürəm. Deməli məsələn belə də ola bilər. Bax sən buranı həll götürə bilərsən. Burada sinus funksiyası qiymətləri a-dan böyükdür. Buranı götürə bilərsən. Burada a-dan böyükdür. Buranı götürə bilərsən. Burada a-dan böyükdür. Biz daha yaxşı olar ki, kordinat başlanğıcına yaxın nöqtür. Yəni cavab olaraq buranı götürürük və buranın üzərinə 2πk var gələrək bu bir hədləri alırıq. Məsələn, bu qaranın içində 2π k alanda bu sağ qaranı alırsan. Bu qaradan 2πk çıxanda bu qara hissəni alırsan. Burada nədir? Sinusun 2 dəfə a-ya bərabər olduğu yer, yəni arc sinus a. Burada p nöqtəsi olduğundan bura p-dən arcsinus qədər geridir. Yəni P çıxılsın arksinus A. Demek ki sinus X böyüdür A bərabərsizliyinin həlli. Bu arx ile P çıxılsın arx arasındaki hissələrdir. Olur sinus X böyüdür A bərabərsizliyinin həlli. Arx A üstüne 2 pi K X P çıxılsın arksinus A üstüne 2 pi K. Bitti getdi. və bu yana yəni bunu yada çaxtlamaq lazımdır. Yada çaxtlamaq lazımdır ki, sənin bu bərabərsizliyin həlli bu hissədir. Bu hissədir. Məsələn bir dənə sadə nümunə göstərirəm. Tutaq ki, sinus x üstəgəl pi bölünsün 6 ki, -də > tutaq ki 1/2-dən. Artı 1/2-nin arksinusu nədir? 1/2-nin sinusu harda alır? 30 dərəcə. Yəni oldu pi bölünsün 6 üstəgəl 2 pi k-dan böyükdür x üstdə p/6, yəni bu sinus funksiyasının içərisi kiçikdir p -ın arksinusu, yəni p - p/6, yəni arks 2/1-ın arksinusu üstdə 2pk. Onda bərabər yəni, hər tərəfdən də p/6 çıxanda nə olur? 2pk x p-dən p/6 çıxanda 5p/6, bir dənə də, də p/6 çıxanda 4p/6, yəni 2p/3, 2 xətəbərabərsizlikdir də. Üstə gəl 2 pi k. Beləliklə bu bərabərsizliyini həll 2 pi k, 2 pi bölü 3 də 2 pi k. Bəzən bunu e, vahid radiatör çevrədə həll eləmək kiminsə daha rahat olur. Gəlin görək vahid radiatör çevrədə sinus x böyüdü, sinus e, x üstə gəl pi bölü 6 böyüdü 2 də 1 necə həll edəcəksən? Yenə e, 2 də 1 harda alır? 2 də 1-i alır, deməli 30 dərəcədə. De, bura bir dənə 30 dərəcəni yazdın. 30 dərəcədə sinusun qiyməti 1/2 idi. Sinus e, y oxu ilə təyin eləyirdi onu. 1/2-ə bərabər olan başqa bir yerdə buradadır. Ora 30 dərəcədirsə, burada 30 dərəcədir. Demək ki, 1/2-dən böyük hissələr, yəni sənə bu hissələr lazımdır. Bu hissələri verən bucaqlara bax. Bak, bu bucağın sinusi 1/2-dən böyükdür. Bu bucağın sinusi 1/2-dən böyükdür. Bu bucağın sinusi 2/1-dən böyükdür. Bu bucağın sinusi 2/1-dən böyükdür. Demək ki, sənə lazım olan bucaqlar bu bucaqların arasındadır. Burada hansı bucaqdır? Biri 30 dərəcədir. Bu neçə dərəcədir? 180 - 30 150 dərəcə. Yəni yenə bizim həldimiz 30 dərəcə, pi - pi belə oldu. Yəni 180 - 30 150 dərəcə. Amma dediyim kimi daha yaxşı mənə görə qrafik və bu düstur. Yəni mən düsturla yazmağı məsləhə görürəm sürət baxımından da kifayət qədər yaxşıdır. Qısaca sinus x > a bərabərsizliyinin həlli nədir? arcsinus a + 2πk, π - arcsinus a + 2πk. Əgər bu böyük bərabər o varsa onda bular da olacaq kiçik bərabər. Bitdi getdi. İndi gəlin kiçikdən həllinə baxaq. Yəni sinus x < a bərabərsizliyinin həlli. Kiçikdən həllində də sən e, bu a xəttindən aşağıdakı hissələri götürə bilərsən. Məsələn, bu hissəni götürə bilərsən, bu hissəni götürə bilərsən. Yenə də koordinat başlanğıcına yaxın məncə bu hissədir. Yəni bu istəni götürmək daha səliqəli olar. Deməli bura 180 dərəcədir. Mənfi -180 bura nədir? -180-i arksinus qədər bublitə tərfə çevirdim. Yəni -pi - arksinusa. Demək ki, sinx = a bərabərsizliyinin həlli mənfi pi çıx arx sinus a'dan e, böyüdür. Mənfi pi çıx arx sinus a'dan böyüdür. Arx a'dan kiçikdir. Sinus x kiçikdir a'nın həlli. Mənfi pi çıx arx sinus a'dan böyüdür. Kiçikdir arx a üstə gəl 2 e, pi k. Üstə 2 pi k'ları unutmayaq da. O, sinusun dövrü 2 pi k'dır. 2 pi k'dan bir eyni hərəkət edici. Bitti yetti. Bunlar nə idi? sinus x > a və kiçikranın həlli. Neynəcə isə bu işəndə düsturu əzbərləyəcəksən. Yenə bu kiçik bərabər olduqda bunlar da kiçik bərabər olur. Kosinusa keçməmişdən öncə hə, sinus x > a-nın həlli nədir? arcsinus pi - arcsinus. > -pi + arcsinus. Bir də arcsinus. Gələk kosinus x > a bərabərsizliyinin həllinə. Yenə də yenə də <coughs> təbii ki a -1-nə müsbət 1 arasında bir şeydir. Müsbət 1-i aşanda kosinus 0 olmaz, ondan böyük ola bilməz. Bu təqribi kosinus funksiyasının olduğunu düşünün, təqribi olaraq kosinus funksiyası olduğunu düşünün. Deməli, belə kosinus kosinus funksiyası olduğunu düşünün. Bu da y = a xəttidir. İndi yuxarı hissələr lazımdır da. Bu hissələr Bu hissələr, yəni bu xətt y bərabərdir a xəttidirsə, kosinus bu hissələrdə, bu hissələrdə həmin a-dan yuxarıdadılar. Bura nədir? İlk dəfə a qiymətini aldığı yer, yəni nə? arc kosinus a. Bura isə arc kosinusa simmetrik olan yer, yəni mənfi arc kosinus a. Demək ki, kosinus x bərabərliyin həlli mənfi arc kosinusla müsbət arc kosinus arasındadır. Yəni mənfi arc kosinus a / 2πk-dan böyükdür x < müsbət arc kosinus a / 2πk. Bunlar nədir? cosx > a bərabərsizliyinin həddidir. Yenə də böyük bərabər olduqda bunlar da e, e, qeyri-ciddi bərabərsizliklər olacaq. cosx < a-ya baxaq. < a Yəni aşağı hissələr bu y = a xəttindən aşağıda olanlar, məsələn bu burada olanlar, bu hissə, bu hissələr mənə lazımdır. Bu hissəni götürüb ümumi həll kimi baxa bilərik. Fikir ver. Kosinus burada 2π dövrünü tamamlayır da, yəni qrafikdən elə öyrənmişdik. Bura 2π idi. Bəs bura nədir? E, deməli, bu qədər məsafə, ay, o qədər yox hey. O qədər yox. Bu qədər burdan Buradan bura qədər məsafə deməli nədir? Ark buradan bura qədər məsafə ark kosinus məsafəsitsə, deməli buradan bura qədər də məsafə ark kosinus məsafəsidir də. Ora qədər də məsafə ark kosinus məsafəsidir. Bura 3π/2-dir. Deməli buradan bura qədər məsafə nə olacaq? Bu da ark kosinus məsafəsi olardı. Yəni 2π-dən ark kosinus qədər geri. Bu nöqtə onda nədir? 2π - ark cosinus a arc cosinus a demək ki cosinus x - a bərabərsizliyinin həldidir arc cosinusdan böyükdür 2 pi çıxar cosinusdan kiçikdir yəni arc cosinus a üstə 2 pk bir də 2 pi - arc cosinus a üstə 2 pk qısacık konkret cosinus x = a-nı həll edirsən cavabın nədir arcus cos usə 2p kan və 2p - arcus cos usə 2p kan. Məsələn buna dair bir dənə nümunəyə baxaq. Tutaq ki, cosinus x - p/6 <= deməli kökün altında 3/2-dən ya da deyək ki, yenə -də 1/2-dən. Cosinus x <= a-nın həlli. Bax, x-in yerində bu dayanıb, a-nın yerində bu dayanıb. Qaydamız necədir? X-ımız, yəni cosinusun içərisi arkosinusdan böyükdür 2 pi çıxart kosinusdan kiçikdir 1/2-nin ark kosusu nəyidir? Yəni 1/2-i kosinus neçə dərəcədə də alır? E, 60 dərəcədə. Də. Yəni pi/3-də oldu pi/3^2pk pi 1 də 2pi - pi/3^2pk hər tərəfə pi/6 əlavə edirəm. Yəni pi/3 + pi/6 30 60 90 olur pi/2 üstə 2πk e, deməli burada e, 360-dan 60 çıxdım 300 üstə 330 330-da nə eynidir yəni 2π-dən π/3 çıxdım nə qəd elədi 5π/3 üstə π/6 yələndə e 11 pi bölü 6 olur 11 pi bölü 6 + 2 pi k. Yəni bu bərabərsizliyin həlli sonda gördüyüm bu cavabdır. pi bölü 2 + 2 pi k 11 pi bölü 6 + 2 pi k. Gedirik indi tangens və kotangens bərabərsizliklərinin həllinə. Deməli, həmçinin kosinusun kiçik dilində də bura kiçik bərabər olanda bunlar da kiçik bərabər olacaq. Tangens x böyükdür a-dan başlayıq. Buların tangensin kotangensinin düsturu mənim fikimcə daha asan düsturlardır, yəni mən belə fikirləşirəm. Siz necə fikirləşəcəksiniz, onu qarışdıracağıq. Deməli, tangens x böyükdür a-nın həlli. Yenə burdan -π/2 müsbət π/2 xətti var. A-dan yuxarıda bax y bərabərdir a xəttindən yuxarıda olması lazımdır. Yəni sənə qrafikin bax Bu hissəsi lazımdır. Çünki burada A-dan yuxarıda qiymət alır. Bura haradır? Tangensin 2 dəfə A-nı aldığı yer. Yəni nə? Arctangens A. Ya yəni, arctangens A-nı get aşmalısan, artmalısan, artmalısan, amma gedib pi mülki də dayanmalısan. Çünki tangensin içərisi pi/2 ola bilmir. Demək ki, tangens x > A bərabərsizliyini həll et, arctangens A + pi k dövrünə əlavə etdim x 1 də p/2 + p k bitdi getdi tanjensin böyüdürlünün həlli arktangensində böyüdür p/2-ni. Bunu e, bəzən belə yadda saxlamaq daha asandır olur. E, deyirik ki, tangens funksiyası artan funksiyadır. Özünün a-dan böyük olması üçün bucağının da arktangensdən böyük olması lazımdır. Amma nə qədər böyük olursa olsun, yenə p/2-ni aşmamalıdır. Belə də məsələn yadda saxlamaq olar pi bölcüyünü aşağı bilmir. Yəni bu hissədən söhbət gedir. Amma burada bu a-dan böyük bərabər olanda arktangensdən böyük bərabər olur, amma pi bölcüyən yenə ciddi kiçik -cid olur. Yəni bu belə ol belə olmur. Belə ola bilmir. Çünki pi böl 2-nin özünə bərabər ola bilməməsi. Bax bunu diqqətli ol burada yadda saxla. Gəl baxaq. Tangens x kiçikdir a = sizliyin həlli. Bu dəfə sənə a xəttindən aşağıdakı istilər, yəni qrafikin fikir ver, qrafikin bu qırmızı istiləri lazımdır. O qırmızı istiləri verən bucaqlarsa, bax bu bucaqlardır. Yəni arctangensdən kiçik amma yenə arctangensə nə qədər kiçik olursa olsun, olur o, gəlir yenə mənfi pi bölgədə dayanır. Çünki mənfi pi bölgədən artıq təyin olmur, keçə bilmir. Demək ki, tanjens x2 = a-nın həlli nədir? -pi/2 üstəgəlinsin, pi, üstə pi k-dan böyük olur, amma yenə arctangens a üstə yl pk-dan kiçikdir. Yəni kiçikdirin həlli bu bucaqlardır. Çünki o bucaqlardakı qiymətlər, yəni bu qiymətlər gördüyünüz kimi a qiymətindən aşağıdır. Yenə tanjens x kiçikdir bərabər olanda bura kiçik bərabər olur, amma bura ciddi kiçikdir olur. Ola bərabər ola bilmərik. Buna analoji olaraq kotangensi də verək. Yenə kotangens x böyüdür a bərabərsizliyini həll edirəm kotanjens x a bərabər kotanjensin qrafiki belə idi də. 0-dan pi arasında azalan funksiya idi. 0-dan pi arasında azalan funksiya idi. y x hər hansı bir a xəttinə mən həmişə rahatlığım üçün a xəttini burdan çəkirəm. Siz başqa yerdən çəkədə bilərsiniz. Burda daha çox rahat görsənir. Kotanjensin hər hansı bir a-dan yuxarı qiymət alması lazımdır. a qiymətindən yuxarıda, yəni sənə bunlar lazımdır. Lakin de, bura nədir? Kotangensin 2 dəfə a-nı aldığı yer. Bunun adı nədir? Arc cotangens a. Sənə arc cotangensdən kiçik bucaqlar lazımdır. Amma sən nə qədər kiçik bucaqlara alırsansə, alırsan, heç vaxt gəlib 0 dərəcəni ala bilmirsən, çünki kotangens 0-da təyin olunmur. Demək ki, cotangens x / a bərabərsizliyinin həlli 0-dan böyükdür, kiçikdir nədən? Arc Etdiyidə, böyüdür, kotangens a-nın hər tərəfinə pk-a vettiydə pk-dan böyüdür, arkotangens açısı pk-dan kiçikdir. İndi yenə kotangens böyük bərabər olanda bu da kiçik bərabər olur, lakin bu ciddi kiçik olur. Yəni bu bərabər ola bilmir. Kotangensin içi pk olmaz axı. Oncaq pk-ya bərabər ola bilmir. Son olaraq kotangens x kiçikdir a bərabərsizliyi. İndi fikir ver sənə a xəttindən aşağıdakı istilər, yəni qrafikin bu hissələri lazımdır. Qrafikin o hissələrin verən bucaqlar, bax bu bucaqlardır. Bu bucaqlar da ark kotangensdən etibarən gedir, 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 gedir pi-də dayanırlar. Çünki kotangensin içərisi pi ola bilmir. Demək ki, kotangens x < a bərabərsizliyinin həlli nədir? Ark kotangens, ə, deməli a üstəgəl pk nə qədər aşırsa aşsın gedib p-ni aşağı bilmir + üstəgəl pk. Yenə kiçik bərabər olanda arkotanges hissəsi kiçik bərabər olur. p + pk hissəsi kiçik bərabər ola bilmir, çünki kotangesin içərisi p olmaz. Bular ən sadə trigonometrik bərabərsizlikləridir. Bundan sonrakı bərabərsizliklərin əsasında çalışacaqsan ee onları vuruqlara ayıraraq bu qaydaların daxil etmə, yəni bu qaydalardan tətbiq etməyə gətirmək. Tərs trigonometrik bərabərsizlikləri də eyniylə bu cətişləri kimi həll etməyə olar. Təsvirimetrik bərabərsizliklə bu nisbətən daha asandır. Yəni qrafikin çəkib rahatlıqla görmək olar. Məsələn mən tərs trigonometrik qayd bir dənə nümunə göstərmək istəyirəm sizə. Tə ki arc sin(x) > deyək ki pi/6-dan mən tez ə arksinusun qrafikini çəkərəm, çəkə bilsəm. Arksinusun qrafiki belə idi deyəsən. Arksinusun qrafiki belə idi, nə bəli. Deməli, -1, 1 təyin oblastı idi. Qiymətlər oblastı nə idi? Qiymətlər oblastı yuxarıdan pi/2, aşağıdan da deməli -pi/2. Sənə lazımdır ki, pi/6-dan böyük olsun qiymətin, pi/6-dan böyük olsun. Burada olsun pi/6 pi/6-dan böy olması lazımsa sənə bu hissələr lazımdır. Grafikin bu hissələri. Onda bax sənə bu bucaqlar lazımdır. pi/6-nı harda alır? arcsinus 30 dərəcəni -də 1/2-də alır. Demək ki nə olmalıdır? x-in -də 1/2-dən böy olmalıdır, amma heç vaxt gedib 1-i aşa bilməz. kiçik bərabərdir, biri. yəni təyin oblası nə ilə mürsən? Təyin oblasını unutmursan. Yəni tərsi trigonometrik bərabərlikləri hər zaman belə həll etmək olar ə təqsiqiometrik bərabərsizliklərin bir dənə rahatlığı var. Ə, sinus x fun sinus funksiyası ilə arksinus funksiyası artandır. Orda həmişə bərabərsizliyin işarəsinin olduğu kimi saxlayıb hər tərəfə sinus atırsam. Məsələn, bunun hər tərəfinə sinus atıram. Sinus arksinus olur x. Sinus pi/6 1/2. Amma bir dənə də təyin oblastını unutma birə aşağı bilməz. Və ya məsələn e, arctangens x deyək ki, kiçikdir 1-dən. Hər tərəfinə tangens at. x kiçikdir tangens pi/4 yazıram. Hər tərəfinə deməli tangens atdım. x kiçikdir tangens pi/4 1-dən qutardı getdi ə e, tayn oblastı məhsulsu müsbət son stuktdur. Lakin ark kosinusla ark kotanjens funksiyaları azalan funksiyalar olduğundan sən hər tərəfə kosinus və ya kotanjens atanda bərabərsizliyin işarəsini dəyişəcəksən. Məsələn, ark kosinus x kiçikdir deyək 1/2 e, deyək ki pi bölünsün 6-dan. Hər tərəfə kosinus atdım. X cosinus pi/6 da, yəni 30 dərəcədə kök(3/2), amma bərabərsizlik işarəsini dəyişdim. Azalan funksiya idi, yəni özünün qiymətinin pi/6-dan kiçik olması üçün x-i kök(3) üçün kirəm böyük olmalıdır. Lakin yenə də x nə qədər kök(3)-dən böyük olarsa olsun, heç vaxt biri aşa bilməz. Yəni təyin oblastıdır. Unutmaq lazım deyil. Eyni ilə arktangensdəki məsələdə belədir. Məsələn, ark kotangens x > pi/6-dır. Hər tərəfə kotangens atırsam, x kotangens pi/6, yəni 30 dərəcədə nədir? E, kök3, x > yox, < kök3. Burada təyin oblastı olmadığını görə belə də qaldı. Yəni arcsinus və arctangens, deməli, trigsmetrik bərabərsizliklərin hər tərəfini həll edəndə hər tərəfinə sinus tangens at Bir də mənfi bir müsbət bir də unutma. Yəni təyin oblastı da unutma. Amma arkotangensdən arkotangens söhbətində hər tərəfə trigonometrik funksiya atandan sonra bərabərsizliyin işarəsini unutma. Yəni dediyim kimi üstə gəl artıq sinus var, kosinusda da təyin oblastı unutma. Bunlar yığacan qısa ə, konkret qaydalardır. Yəni bunları özünə bir dəfə dəftərə qeyd edirsən, qalır belə bitir gedir. Bundan sonra ə, deməli trigonometrik bərabərsizliklərdə rastlaşa biləcəyimiz hallar misalın vəziyyətindən olaraq bizim çevirmə aparmamızı gətirib çıxarır. Amma yenə də tənlikdəki kimi nə idi? Vuruqlara ayırma məsələsi var idi. Deməli kvadratik tənlik yətmə birincis və bu tipli bərabərsizliklər. Bunlara aid ən vaciblərindən bir dənəsin nümunə göstərdim. Məsələn belə deyək belə bir bərabərsizlik yazıram. Biraz Bəli, gəlin düşünəşək. Deməli, e, olsun 2 sinus kvadratı x + sin də də çıxılsın 3 sinus x + 1 tutaq ki, böyükdür e, böyükdür 0. Bu bərabərsizliyi həll edin, mən tutaq ki. Bu bərabərsizliyi həll edin. Burda nəyinirsən, çox asan sinusa t deyib həll edirsən, olur 2 t kvadratı çıx 3t^2 + 1 > 0. Evə, ötürük diskriminantla həll edirəm. Nədir bunun kökləri? Diskriminantı 1. Kökləri 3, 4. Bir kökü 1-dir, bir kökü 1/2-dir. İndi əla. Tənlik olanda hər şey çox gözəl idi, də? Yazırdım sinüs = 1, sinüs = 1/2 həll edirdin getirdin. Axı bu bərabərsizlikdir. Bu bərabərsizliyi həll edə bilmirsənsə, burada sənə sual verirəm. Kvadratik bərabərsizliyi necə həll edərdin? Kvadratik bərabərsizlikdə böyüydürün həllində 2 kök tapdım. Böyü nə olurdu həlllə? Yadıma gəlirsə nə deyirdin? Deyirdin böyündən böyük, çiyindən kiçik. Belə demişdik də rəstdə. Işte, i̇ntervallar üsuluna keçirdik. Böyüündən böyük, çiyindən kiçik olurdu. Cavab olurdu elə. Buradakı məsələ artıq sənin həllin T-dən asdır. Ona görə qayda nə idi? Böyüyündən böyük, yəni T > 1. Kiçiyindən kiçiyi, yəni T < 1/2. Sonra bunları həll edib birləşdirirdim də. Yəni mənfi sonsuzluq 1/2 bir, birləşmə 1 bir müsbət sonsuzluq. İndi artıq T-nin yerinə gətir sinusu qoy. Sinus x > 1, sinus x = 1/2. Bunun həlli nədir? Təbii ki bu həcmli çünki sinus heç zaman 1-dən böyük ola bilməz. Böyük bərabərdir 1 olsaydı, hə, cavaba bir yerdə də sinusun 1 olduğu yeri birləşdirərdim. Amma bu ciddi böyükdür də, ciddi böyük ola bilmir axı. Demək ki, bu işin bir hissəsi qaldı. Sinus x = 2/1 həlli. Tez yadıma salıram, sinus x = a bərabərsizliyinin həlli nə idi? Yadıma düşmədi, yaddaşım yoxdur. Nə edirəm? Tez qrafiki çəkirəm. A xəttini çəkirəm. Nə kiçik hissəsi. Yəni bax bu bu hissə, saqqalı oxşuyub sallanan hissə bu hissə. Aşağıya salxım kimi. Bu hissə mənə lazımdır, kiçikdir. Aydındırmı? Və bu hissə mənə lazımdır. Bu kiçikdir hissə. O da nədir? Ə, e, ota 3 içdəfə sinusud a-ya bərabər olduğu, yəni arcsinus, bir də 2p-dən arcsinus qədər geri. Bir də yəni 2p - arcsinus. Yəni sinus x = a-nın həlli nədir? Arcsinus a üstə 2pk, bir də 2p - arcsinus a üstə 2pk. Yəni 2-də birin arcsinusu nə deyir? E, 30 dərəcə pi/6. pi/6 üstə 2pk bədə 2π - π/6, yəni 11π/6 üstə 2πk. Bitdi gəldi. Yəni əsasında yenə gördüyün kimi normal sıradan kvadratik bərabərsizlik idi. Əsasında təməl kvadratik bərabərsizliyi həll etdiyin kimi həll etdin. Axırında gəldin ən sadə trigonometrik bərabərsizlikə. Yəni burada məntiq bunu tələb eləyir ki, sən o bərabərsizliyi ödəyən, yəni onun bir növ təniki kimi düşündükdə onu ödəyən kökləri tapasan. Tapandan sonra yenə qayıdır ən təbəhl bərabərsizliklərə. Bu bunlar bizim ən vacib qaydalarımızdır. Bunları öyrəndikdən sonra öz məsələ və mislağlarımızı hamısını bu hüquqlarla həll edəcəyik hələ ki